Xocavənd rayonunda olarkən dövlətimizin başçısı və birinci xanım Şıx Dursun kəndində yerləşən Çinar Müqəddəs Yer Abidə kompleksinə də baxış keçirdilər. Qeyd edək ki, Qırmızı Bazar qəsəbə inzibati ərazisi dairəsində daxil olan Şıx Dursun kəndi 1992-ci il oktyabrın 2-sində Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunmuşdu. Kənd 2023-cü il sentyabrın 19-20-sində Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi lokal xarakterli antiterror tədbirləri nəticəsində separatçılardan təmizlənib. Kənddə 2500 ilə qədər yaşı olduğu təxmin edilən Çinar nəinki Azərbaycanın, dünyanın ən yaşlı ağaclarından biri sayılır. Ağacın hündürlüyü 54 metr, gövdəsinin diametri 27 metrdir. Ağacın yaxınlığında onu su ilə təmin edən Tengri bulağı yerləşir.